Qarabağın mətbuat katibi Nurlan İbrahimov Ağdam klubundan ayrılıb. Bunu komandanın sabiq rəsmisi Facebook səhifəsində açıqlayıb. UEFA'nın qərarı ilə futbol fəaliyyətindən uzaqlaşdırılan İbrahimov Qarabağdakı karyerasını bitirdiyini bəyan edib. O paylaşımında 15 illik Qarabağ macerasının başa çatdığını deyib. Xatırladaq ki, Dağlıq Qarabağda gedən vətən müharibəsi zamanı erməni vəhşiliyi ilə bağlı Facebook səhifəsində paylaşım edən Nurlan UEFA tərəfindən ömürlük futboldan uzaqlaşdırılıb. İdman Arbitraj Məhkəməsinə müraciət etdiklərini deyən vəkil Fərid Haqverdiyev qərarın həddindən artıq ağır olduğunu vurguladı. Əvvəlki prezidentlərə baxsaq, heç bir şəxs statusa görə bu qədər uzun müddətə ağır cəzalandırılmamışdı. Bu ilə bağlı biz ilkin olaraq dekabr ayının sonlarında ilk şikayətimizi İdman Arbitraj Məhkəməsinə ünvanladıq və orada bilirsiniz ki, prosedur şərti olaraq iki hissəyə bölünür. Yəni birinci şikayətin özü verilir, daha sonra tərəflərə vaxt verilir ki, şikayətin əsaslarını qeyd etsinlər, öz argumentlərini, öz sübutlarını təqdim etsinlər. Bizə məlumat gəldi ki, artıq işə tək hakimdən yox, üç hakimdən ibarət tərkibdə baxılacaqdır. Daha sonra isə növbəti məqam UEFA-ya təqdim edilmiş şikayətin bütün sənədləri ilə birgə verilməsidir ki, onlar da müəyyən müddətə tanış olacaqlar. Öz etirazları varsa, öz işin faktiki halları ilə bağlı sübutları təqdim edəcəklər İdman Arbitraj Məhkəməsinə. Vəkil Fərid Haqverdiyev bu prosesin ümumilikdə 3 aya yekunlaşacağını bildirdi. İlk dəfə bir şəxsin öz sosial şəbəkəsində yazdığı və sonradan sildiyi paylaşıma görə bu cür ağır cəzaya məruz qaldığını deyən vəkil, qərarın tamamilə ləğv olunmasa da ən azı yüngülləşdiriləcəyinə inandığını vurguladı. Bu açıq-aşkar disproporsional cəzadır, yəni törədilmiş əmələ münasibət həddindən artıq cəzadır. Yəni, əvvəlki işlərə baxsaq, bu tip cəzalar yalnız danışılmış oyunlarda iştirak edən, yaxud təcavüzdə ittiham olunan şəxslərə verilmiş cəzadır ki, hansı ki, öz uyğunluğunu sübut etmişdir. Hiss olunur ki, yəni, UEFA bu qərarı verərkən aramsız təzyiqlərə məruz qalıb, bənnam qonşularımız tərəfindən dəfələrlə UEFA-nın müxtəlif postları altında tələb olunurdu ki, Nurlan bəy cəzalandırılsın, hətta onlar tələb edirdilər ki, Qarabağ futbol klubuna cəza verilsin, o Avropa liqasından kənarlaşdırılsın. Yəni açıq-aşkar görünür ki, onlar sərt cəzanın verilməsində öz məqsədlərinə nail olmuşdular. Futbol tarixində verilən cəzalara nəzər salsaq, qurumun bu qərarının həddindən artıq ağır olduğunu görmək olar. Ali Futbol Qurumu tərəfindən hər hansı futbol klubunun mətbuat katibinin Facebook paylaşımına bu cür sərt reaksiya verməsi qərəzdən başqa bir şey deyil. İnanırıq ki, ədalət öz yerini tapacaq və Nurlan İbrahimov futboldakı peşəkar fəaliyyətini davam etdirəcək.